Bugünkü mövzumuz təşvişlə bağlıdır. Daha çox təşviş üzərindən yol qət eləməyə çalışacağıq. Xüsusən də cəmiyyətdə, el arasında, ailədə səslənən müəyyən ifadələr var ki, hansı ki o ifadələr normal olaraq qəbul edilir və normallaşdırılır. Halbuki o ifadələrin arxa planında bir narahatçılıq yatır. Hansı ki o narahatçılığı biz daha çox valideyn-övlad münasibətlərində və digər əslində münasibətlərdə də görürük, amma gedəcəyimiz bugün istiqamət biraz o tərəfdən olacaq. Başlanğıcı oradan. Başlanğıcı oradan götürəcəyik. İndi baxaq görək hara kimi gedə bilirik. Məsələn, bu ifadələrə nələr daxildir? Bir nümunə çəkmək istəyərsən. İlk növbədə vurğulamaq istəyirəm. İndi biz bu ifadələrdən danışacağıq da, amma bu ifadələr heç kəs danışmır, danışmamalıdır deyil də, biz daha çox bunun artıqlaması ilə və daimi şəkildə olması ilə, həddindən artıq çox olması, normadan artıq. Yoxsa bu bir yerdə də bir qayğının göstəricisi də ola bilər. Məsələn, əynini qalın giyin, qaçma yıxılarsan, nə bilim, qaçma tərləyərsən, bunu yemə, üstünü ört, xəstələnərsən. Bunu yemə, bu sənə zərər verər kimi. Yağışlı havada bayıra çıxma. Qar yağdı ümumiyyətlə tərpənmə. Başın ümumiyyətlə yaşlısa onu sürətli şəkildə sən qurutmalısan. Qurutmasan əgər xəstələnərsən və bunun üçün də bir əlavə olaraq həddindən artıq bir təşviş var, narahatçılıq var ki, istər-istəməz də sonrakı dönəmlərdə o ailələrdən çıxmış, o uşaqlarda biz, daha doğrusu böyüklərdə daha çox şey görürük. Öz həyatlarını onun yansıtmalarını görürük. Mən bir nümunəni də çəkmək istəyirəm. Hansı ki, yaxın ətrafdan olan bir nümunədir. Burada artıq bir etika söhbətinə biz tam olaraq toxunmayacağıq. Çünki bir var ki, seans otağında hər hansı bir nümunə haqqında danışır. Bir də var ki, yaxın ətrafda eşitdiyimiz müəyyən bir ifadələr. Bu da şəxslər haqqında heç bir məlumat vermir onsuz da. Ki, məsələn, yaxın ətrafdan bir gənclə bağlı deyəcəm ki, hər dəfə deyək ki, bir qidanı qəbul edəndə sonraki qida ilə bağlı valideynindən soruşurdu. Müəyyən yaşı olmasına baxmayaraq ki, bəs bunu mən bunun üzərindən yesəm, bu görəsən mənə necə təsir göstərər? Çünki kombinə qidalar var da, valideyn ola bilsin, hardasa eşidib bunu, məsələn, mən bunu tam olaraq bilmirəm yenə də, yəni eşidiləni deyəcəm, yəni həmin effekti verirmi, vermir, heç məlumatım yoxdur. Məsələn, balla balıq yemə, südlə nə bilim nə yemək kimi müəyyən qarışımlar var ki, onları bir yerdə tükətmək olmaz və bu o qədər səsləndirilib ki, şəxs artıq hər dəfə o qidanı qəbul edəndə valideyndən soruşur ki, görəsən bunu bunun yanından yesəm mənə zərər verməzmi? Yəni, bu artıq bizim üçün bir problem göstəricisidir. Ki, sənin dediyin kimi bu artıq bir gəncdir və bunu yenə də eyni şəkildə davam edir. Eyni şəkildə mən də uşaqlar üzərindən bunu deyə bilərəm ki, valideynlərin davamlı şəkildə səsləndirdiyi ifadələri mənimsəyirlər. Və bugün əgər mən davamlı şəkildə öz övladıma elə deyəcəm, deyirəmsə ki, bunu yemə, bu sənin üçün zərər verər və ya davamlı şəkildə deyirəmsə ki, qaçma, qaçacaqsan, tərləyəcəksən və xəstələnəcəksən, artıq mən o şəraiti onun üçün yaradıram ki, o gözləyir, qaçmağına qaçacaq burada. Amma yıxılmağını daha çox gözləyəcək. Çünki uşaqdır, qaçmaq istəyirsə qaçacaq. Amma nə edəcək? Burada artıq gözləyəcək, tərlədim və mən xəstələnəcəm. Gözlənti içərisində Gözlənti içərisindədir və bunu səsləndirir. Bunu məsələn, hətta mən görmüşəm ki, uşaqlar yalnız öz həyatları ilə deyil də, bunu digərlərinə də, necə ki, böyüklər bugün gəlib sizə deyə bilər ki, sən əynini çox nazik giymişsən ki, sizinlə məsələn o şəxsin heç bir əlaqəsi yoxdur o qədər də. Bunu belə rahat şəkildə deyə bilər. Uşaqlar da deyə bilər ki, bunu belə eləmə. Məsələn, nə bilim, uzanan bir insanın üzərindən keçmə, çünki boyu çıxmayacaq. Məsələn, mən oğlum soruşmuşdu bunu məndən. İnanclarla əlaqəlidir. Mən həmişə bu ilə bağlı çox danışanlardan biri də mənəm. Hansı ki, qara pişik keçəcək qabağına, günün uğursuz olacaq və ya bir qohum var, o qohumu hər dəfə
görəndə təkrar evə qayıdır ki, bəs o qohum mənim qabağıma çıxdığı üçün mənim günüm bu gün uğursuz keçəcək kimi o gözlənti içərisinə girir. Bu əslində bu çəhrayı fil fikirləşmə, düşünmə metaforuna oxşuyur. Düşünmə deyəndə avtomatik beyin onsuz da düşünməyə fokuslanır burada. Eyni şəkildə də biz bu ifadələr, bu sözlərlə istər-istəməz onda bunun gözləntisini yaradırıq və bunu yaygınlaşdırırıq bir də. Yenə də o demək deyil ki, biz Leylanın dediyi kimi ifadələrdən və yaxud müəyyən bizim inanclarımız olmamalıdır. Biz çox mükəmməl varlıqlar olmalıyıq. Biz burada əsas diqqətimizi verdiyimiz isə balansdan çıxmasıdır. Çünki belə bir məsəl var ki, daha doğrusu daha çox deyirlər ki, psixoloqlar çıxdılar, danışdılar, ondan sonra hər şeyi pis günə qoydular. Psixoloqlar əgər danışmasaydı, bugün hər kəs yerindən duran danışır, bunu deyir belə elə, bunu deyir belə elə gedən, indi uşaqların vəziyyəti də bu olub kimi bir iddiada bulunurlar. Biz həmişə Leyla ilə bunu danışırıq ki, biz danışırıq danışmağı da bunun balansı. Ya heçdir, ya şey, bu bayaq da dedim, ağ-qara düşüncədir. Yəni bunun bir ortasını formalaşdıra bilmirlər ki, bunun balansı və ortası nədir? Ya heç olmur, ya da çox olur. Həddindən artıq çox olur ki, mən uşağıma travma yaşatmayacağam, mən uşağıma travma yaşatmayacağam deyə hər şeydən qormalıyam onu və yaxud da mən uşaqlıqda nə bilim, atamın pulu olmayıb, mənim üçün heç nə almayıb, mən uşağım üçün hər şey almalıyam. Bunun bir ortasını tutuzdura bilmirlər. Ya mənlərini köçürürlər, ya deməyim də direkt mənlərini köçürürlər uşağın üzərinə. Və istər-istəməz də sonrakı mərhələlərdə bizə gəlirlər. Bu dediyin hissə var idi ki, psixoloqlar olmasaydı, psixoloqlar çıxdı, danışdı və s. Bu əslində bir növ məsuliyyətdən qaçmaqdır. Çünki biz də həddindən artıq çox informasiya ilə qarşılaşırıq, məlumat həddindən artıq çoxdur. Amma bu bizim birbaşa özümüzün məsuliyyətidir ki, bunu araşdırmaq və bunu doğru şəkildə anlamaq. Mən hər zaman deyirəm, indi son illər belə bir düşüncə gedir ki, bəzi psixoloqlar deyir ki, uşaqlara söz demək olmaz, nə bilim, disiplin lazım deyil, sistem lazım deyil və s. və axır uşaq nə istədi, nə dedisə odur. Belə bir şey yoxdur. Mən bilmirəm hansı psixoloq belə bir şey deyir. Sadəcə valideynlər, bəzi valideynlər bunu bu şəkildə qəbul etmək, anlamaq istəyirlər. Çünki bu ən asandıdır ki, bunu yemək istəyirsən, məsələn, xeyirli bir yemək istəmirsən, sağlam bir yemək, uşaq sağlam bir yemək istəmir, yaxşı. Uşaq bugün məktəbə getmək istəmir, uşaq bu müəllimi bəyənmədi, uşaq bu şey, tamam da bunun bir sistemi, birincisi bunun səbəbi olmalıdır. Mən daha öncə də demişdim, bu təşvişlə bağlı bir videoda ki, təşvişin siqnalları var məsələn uşaqlarda. Bunlardan biri də məktəbə getmə istəməməyi. Məktəbə getmək istəmir, amma bunun bir səbəbini biz öyrənməliyik. Ki, bu uşaq əvvəldənmi məktəbə getmək istəmir? Yoxsa bunun üçün hər hansısa bir şərait yaranıbdır? Biz bunu bilməliyik. Yoxsa deyək ki, uşaq məktəbə getmək istəmir, yatmaq istəyir sadəcə, yuxu ilə bağlı problemi var və s. Biz burada təşvişdən danışa bilmərik axı. Biz burada bir negativ hadisədən danışa bilmirik. Və burada biz tamamilə məsuliyyəti uşağın üzərinə buraxa bilmirik. Yəni, uşaq getmək istəmir. Tamam, getməsin. Mən burada sənin dediyinə geri qayıdacağım. Valideynlərin yanaşma tərzinə. Biz çox vaxt bunu ilə bağlı danışırıq həmişə görüşlərdə ki, bəs bu hissədə araşdırma hissəsi sizin üzərinizə düşür. Çünki doqmatizm yanaşması etmək bizə zərər vuracaq. Həddindən artıq skeptik yanaşmanı da nəzərdə tutmaq, amma skeptik yanaşmanı, tənqidi yanaşmanı insanlar özlərində formalaşdırmalıdırlar. Bir də ki, burada bir məsələ də ola bilər, hansı ki, o valideynlərin, təşvişli valideynlərdə istər-istəməz bilinməzliyə qarşı bir dözümsüzlükləri olduğu üçün özlərindən çox bilən birini axtarırlar. Çox bilən və bir məlumatı verən birini axtarırlar ki, məsuliyyəti onun üzərinə qoysunlar. Və desinlər ki, bugün Lamiyə çıxış eləyəndə bunu dedi. Mən də Lamiyə də bir inandırıcı bir görüntü verir mənə. O mənim üçün yaxşı bir obrazdır və mən götürüm onun dediyini istifadə edeyim. Burada mən öz müşahidələrimdən yola çıxacağım sırf. Bu formada belə bir şey baş verir çox vaxtı. İnsanlar doğru məlumatı deyil də
doğma məlumatı mənimsəyir. Məsələn, Qəşəngdir bu. bu gün mən nə bilim yeməklə bağlı bir təşvişim varsa ki, bu yemək zərərlidir və yaxud da başqa bir şeylərlə bir düşüncələrim, inanclarım varsa, mən bunları sındıracaq birini dinləməyəcəm. Mən bunları sübut edəcək, nə bilim, mənə göstərəcək ki, Dəstək verəcək biri. dəstək verəcək birinə inanacam. Bu da çox önəmlidir. Biz bilirik, bugün çox rahatdır manipulyasiya etmək insanları bu şeylərdən ki, onlara zərər verəcək və yaxud da onları qorxudacaq, narahat edəcək. Bugün bir çox insanların çıxış etmə yanaşması da bu, qorxu. Gəl, mən səni qorxudum, sən də məni dinləyəcəksən ki, görüm, mən çıxış yolu Qorxu ilə tərbiyə məsələsi. Bu əslində Sovet dönəmindən etibarən bura gəlmiş, çıxmış qara pedagogikanın izləridir, istər-istəməz. Qorxu ilə uşağı daha tez tərbiyə eləmək olar, döyməklə uşağı daha tez tərbiyə eləmək olar deyə. Hələ də bunun izləri davam eləyir istər-istəməz. Fikirləşirəm ki, zamanla bəlkə də o xaosdan sonra bir sakitçilik çökər, bəlkə də müəyyən şeylər düzəlməyə doğru gedər. Bir ümid var. Amma ki, qorxu ilə tərbiyə etmək, tamam, çox sürətli bir nəticə əldə edirsiniz, amma zərər vermiş olursunuz və qeyri-sağlam bir nəticə əldə olunur istər-istəməz. Şəxs burada valideyn özünün mənfəətini almış ola bilər, mənfəətini eləmiş ola bilər, amma qarşı tərəfə uşağa zərər vermiş olur ki, bunun sonraki fəsadları da önə çıxır. Və təbii ki, özünü ifadə etməyə uşaq çətinlik çəkəcək, seçimlə bağlı bir fikri olmayacaq. Bilinməzlik onu narahat eləyəcək. İstər-istəməz biz həmişə deyirik ki, təşvişli valideyn varsa, təşvişli övlad var deməkdir. Bir evin içərisində bir valideyn təşvişlidirsə, istər-istəməz bunu övladına da ötürəcək. Və ya hətta genetik faktorlar da eyni şəkildə valideynlərin təşvişli olması gen olaraq da ötürülməsinə gətirib çıxarır. O demək deyil ki, genda varsa mütləq ki, təşvişli olacaq. Bunu həmişə deyirik. Amma bizdən həmişə bir də sağlam psixika haqqında soruşulur. Çünki istər-istəməz biz də bəzən problemləri daha çox danışırıq. Problemlər üzərindən daha çox gedirik. Bəs bunun sağlamı necə olmalıdır? Biz hardan bilə bilərik ki, bir fərdin psixoloji sağlamlığı yerindədir? Bunu necə biz ölçməyə edəcəyik? Və yaxud da bir hansı uşağa biz deyə bilər ki, bu uşaq sağlam uşaqdır. Böyük hissəsini mən deyim, uşaq hissəsini sən. Tamam. Uşaqdan başlayayım onda mən. Hardan biləcəyik? İlk növbədə özünü ifadə etməyi bacarır uşaq. Yox deməyi, ümumiyyətlə istəklərini ifadə edir. Əgər bir şeydən qorxursa və yaxud da narahatdırsa, bunu dilə gətirə bilir, bunu müzakirə edə bilir, bunun üçün açıqdır. Çünki təşvişli uşaqda biraz fərqlidir o, bunu ifadə edə bilmir. Valideynlərlə və ətrafı ilə daha sağlam münasibətdədir. Burada şey məsələsi deyil, uşaq nə dərəcədə aktivdirsə, o dərəcədə sağlamdır. Yox, bu onunla əlaqəli deyil. Sadəcə dediyim kimi özünü ifadə edə bilir. Qarşısına çıxan çətinliklərlə ki, mütləq şəkildə var, olacaq da, onları bölüşə bilir. Yanında, bu arada bu valideyn olmaya da bilər. Bəzi hallarda bu valideyn olmur. Bu onun dostu ola bilər, bu onun müəllimi ola bilər, sinif rəhbəri və s. ki, nənəsi, babası onlarla rahat şəkildə bölüşə bilər. Hələ ki, ilkin olaraq bunları deyə bilərəm. Yaxşı. Mən həmişə dediyim ilk növbədə həyat fəaliyyətinə təsir göstərib göstərməməsidir. Amma sonrasında da bunu deyirəm, başqalarına zərər faktoru varmı? Çünki onun üçün bu normal ola bilər. Çünki cəmiyyətdə bir çox problemlər normallaşdırılır. Məsələn, xarakter xüsusiyyəti olaraq təqdim edildiyi üçün istər-istəməz şəxs də bundan narahatçılıq duymaya bilər. Ona görə burada zərər vermə faktoru iki tərəfli olaraq diqqətə alınmalıdır ki, görən özünəmi və ya başqalarına mı zərər vermə hissəsi mövcuddurmu? Təbii ki, həyatını balanslı şəkildə yaşamaq məsələsi də var. Məsələn, bir insan ola bilər ki, bütün günü ancaq çalışır, işləyir.
nə istirahətə vaxt ayırır. Heç nəyə, evə gəlir, dayanmadan yemək bişirir, onu eləyir, bunu eləyir və ya işə gedir, dayanmadan işləyir və bunu bir yerdə də normalizə edilir, amma təbii ki, mühitə və şəxsə baxmaq lazımdır burada, amma bir çox hallarda reallıqdan uzaqlaşmağın bir nəticəsi də ola bilər bu. Ki, şəxs üçün oturub özünü dinləmək, özünə qulaq asmaq, daxili dünyası ilə üzləşmək çətin olduğu üçün o dayanmadan işləyir. Bunun bir çox ölçəkləri ola bilər, dediyim kimi. Baxır vəziyyət daxilində fərdin özünü aparması və eyni şəkildə qarşı tərəfə nələri yansıtması. Və ona görə də bir çox hallarda bunu ilə bağlı bizdən konkret bir şey eşitmək olmayacaq, mümkün deyil. Konkret nəsə dediyimiz halda artıq bu digər keyslər üçün də ortaq bir şey çevrilməyəcək. Digər keysin üzərində bu dediklərimi yerləşdirə bilməyəcək insanlar. Onun üçün də biz vəziyyətə baxmalıyıq, vəziyyətə dəyərləndirmə eləməliyik. Amma bunun üçün biz özümüzə bir ümumiləşdirmə eləyərək deyirik ki, həyat fəaliyyətinə təsir göstərib, göstərmədiyi və zərər verib, vermədiyinə baxmaq lazımdır sağlam psixika üçün. Özü bundan narahatdırmı, ya yox. Belə, qaldı ki, bu təşviş məsələsinə geri qayıtsaq, istər-istəməz təşvişlə bağlı əziyyət çəkən insanlara daha çox rast gəlinir. Təbii ki, bunun üçün bir təəssüflər olsun ki, statistika yoxdur, bir ölçək yoxdur, araşdırma yoxdur, laboratoriya yoxdur və bunlar edilmir. Amma bugün belə bir sual verə bilərsiniz ki, məsələn, Lamiyə xanım, öz praktikamızda daha çox hansı problemlə sizə müraciət edən insanlarla üzləşirsiniz? Deyə bilərəm ki, təşvişlə daha çox görürəm, daha çox üzləşirəm. İstər-istəməz də biz psixoloq olduğumuz üçün çalışırıq ki, sosialı, cəmiyyəti müşahidə eləyək, ətrafı görək və belə olan hallarda da bu problemə daha çox rast gəlinir və xüsusən də qadınlarda daha çox rast gəlinir. Bu artıq bir populyasiyanın göstəricisidir ki, kişilərlə müqayisədə o demək deyil ki, kişilərdə təşvişə rast gəlinmir, amma qadınlarda təşviş daha yüksəkdir istər-istəməz. Və bu təşvişin qaynaqlanma səbəblərini soruşsaz, fərqli-fərqli sizə nələrsə adlarını çəkə bilərik. İstər bu nə bilim bioloji olsun, istər bu genetik olsun, istər sosial faktor olsun, iqtisadi faktor olsun. Yəni bir çoxunu belə ümumiləşmiş olaraq səsləndirə bilərik. Amma ki, bəs biz indi ümumiyyətlə təşviş deyə bir çətirdən danışırıq. Çünki insanlar bunu yanlış da anlaya bilər. Mən həmişə deyəndə deyirəm ki, təşviş bir çətirdir. Təşvişin altında fərqli-fərqli problemlər öz əksini tapıb. Çünki artıq diaqnostik hissəsinə girməli olsaq, adlarını səsləndirməli olsaq elmi və akademik cəhətdən ki, psixologiya tələbələri də bizi izləyir. Generalizə olunmuş təşviş pozuntusu deyə bilərik buna, panik atak pozuntusu deyə bilərik buna, sosial fobiya deyə bilərik buna və yaxud da təşvişlə depressiyanın bir yerdə olduğu vəziyyətlər də ola bilər. Yəni bir çox problem bu təşvişin altında yerləşir. Bu o demək deyil ki, biz konkret olaraq bir problem haqqında danışırıq, sadəcə ümumiləşmiş olaraq danışırıq, amma spesifikləşdirilmiş olmalı olsaq əgər biz daha çox generalizə olmuş təşviş pozuntusundakı ifadələri səsləndirdik. Daha çoxluq olaraq ki, o insanlarda daha çox rastlanır bu ifadələrə və burada bu eyni oxşar şeyləri yaşayan insanlar nə etməlidir? Bunun da sualını tez-tez verirlər ki, bəs onda biz nə edəyik? İndi sizin danışdığınızı gördük ki, bizdə bunlar var. İlkin məsələ təbii ki, bunun idarə etməyi şəxs bacarırmı? İdarə etməyi bacarırmı və ya bir mütəxəssisə müraciət etmə imkanı mövcuddurmu? Ki, o qədər də asan deyil bunların həll yönümü eləmək. Çünki tövsiyə olunur ki, da ki, kitablar oxu, yaxşı filmlərə bax, nə bilim, get bu psixoloqun çıxışlarını dinlə, sənə yaxşı təsir göstərər. Yaxşı təsir göstərə bilər, bu bir katarsis effektidir, amma mütləq ki, bu problemlərdə psixoterapevtlə işləmək ən doğrusudur. Çünki belə hallarda reallıqdan uzaqlaşma məsələsi tez-tez görülür və reallıqdan uzaqlaşmağın önünü almaq üçün və fərqində varmaq üçün, insanın dəyişimi üçün düşünürəm ki, həyat fəaliyyətini bərpa eləmək üçün psixoterapiya ən önəmli faktorlardan biridir.
Mən burada bu hissəsinə Uzun danışdım biraz. toxunmaq Ürəyim doludur. istəyirdim. Bu videoya və ümumiyyətlə digər videolara baxıb və ya nələrsə oxuyub özünüzə diaqnoz qoymayın. Çox Bəli. xahiş edirik. Bunun üçün mütəxəssislər var. Hətta mən bunu hər zaman deyirəm. Uşaqlar gəldikləri zaman tamam, onlar o qədər də bilmirlər nə üçün gəliblər və ya sadəcə bir problemini ifadə edə bilər. Amma bugün yeniyetmələr mənə artıq diaqnozla gəlirlər. Gör indi mən nələr çəkirəm. Ki bəs mənim sosial fobiyam var və soruşsan ki, diaqnozu kim qoyubdu, bəs çünki valideyn mənə belə bir söz deməyibdi. Ki bəs mən araşdırmışam, simptomlara baxmışam və s. və axır məndə hamısı eyniliklə tutur. Belə bir şeylər etməyin. Əgər elə bir şübhələriniz varsa, bunun üçün sadəcə mütəxəssisə yönəlməniz daha doğru olar. Çünki hər bir, indi biz ümumi təşviş deyə səsləndirdik, amma hər bir problemin özünə məxsus belə deyim, müalicəsi var, özünə məxsus korreksiyası var və bir də valideynlərlə bağlı əsas hissəyə bayaq sən də dedin ki, təşvişli valideynin bir çox hallarda təşvişli övladı olur. Tamam, genetik hissəsi öz yerində, bir də təbii ki, dediyimiz kimi onu ötürmə məsələsi var ki, mən hər zaman tanıdığım, bildiyim, ünsiyyətim olan və soruşan, belə deyək, hər zaman bu sözü deyirəm, əgər özünüz üçün belə bunun aşmaq istəmirsinizsə, bir də övladınıza baxın. Çünki o sizi təkrarlayır. Çünki o sizin davranışlarınızı rahatmıdır belə yaşamaq? Məsələn, mən hər zaman o sualı verirəm. Rahatdır bu formada, bu şəkildə yaşamaq və həqiqətən o cavabı verirlər. Çox çətindir, işgəncədir və s. və ilaxır. Deyirəm, okey, tamam, özünüzü düşünmədiniz ki, biz bir cəmiyyət olaraq bilirik ki, özümüzü o qədər çox düşünməsək də, amma ən azından övladımızı düşünürük. Deyirəm, tamam, bir də təsəvvür edin ki, eyni şeyi övladınız yaşayacaq. Çünki biz ona bunları ötürürük. Təşvişin içərisində hüzur yoxdur. Qəti bir şəkildə hüzur yoxdur. Daimi olaraq elə bir ki, tikanın üzərində oturmusan. Nəsə olacaq, nəsə baş verəcək, bir dənə siqnal səsi gəlir. Avtomatik olaraq ağla neqativ bir hadisə canlandırılması olur. Bir zəng gəlir, yerindən diksinir. Həmişə misal olaraq deyirəm ki, bir anamızı oyatmağa çalışın, deməyin eşi təşvişlidir ya, yox. Nə olub bala? Nə oldu? Nə olub? Niyə mən durulursan? Nəsə baş verir falan kimi belə yuxudan diksinərək durmaları. Bu onların hüzursuz olduğu anlamına gəlir. Qaldı ki, o diaqnostik məsələlərlə bağlı bizim ən yaralı hissələrimizdən biridir. Bugün təəssüflər olsun ki, psixologiya tələbələrinin özündə də eyni şeyə rast gəlirik ki, gəlirlər, yəni ki, məndə bu problem var. Məndə bu problem məni maraqlandırmır. Məni maraqlandırmır. Sizə hər hansı bir psixiatr diaqnoz qoyubmu? Yox, mən Instagramda gördüm ki, qabağıma bir reis çıxdı. Orada 5 dənə maddəni sadalayırdı və bu maddələrdən 5-i də məndə var. Demək, mən HD-yəm. Bu arada ən populyar olan problemlərdən biridir. Hansı populyardırsa, hansı qulağa belə cool və yaxşı səslənirsə, avtomatik olaraq hər kəsin sevgilisi narsistdir. Biraz ağlayıb eləyirsə borderline-dır və ya diqqət əskikliyi varsa, ertələməsi varsa HD-dir. Avtomatik belə diaqnoz qoymağa meyillidirlər. Xeyr, sizə əgər bir psixiatr diaqnoz qoymayıbsa, ciddiyə almayacağıq onu. Bizim bugün səsləndirdiyimiz də, baxın, əvvəldə biz belə bir şey dedik ki, anlamaqla, algılamaqla əlaqəlidir. Biz bugün bir şeylər səsləndirə bilərik. Bunu dinləyən, izləyən başqa bir şeylər anlaya bilər buradan, başqa bir anlamlar çıxara bilər. Ona görə burada Lamiyə xanım, Leyla xanım filan kəs belə bir ifadələr səsləndirdi, demək ki, məndə bu var kimi deyil də, amma həqiqətən bu sizə şübhələnirsə, həyatınıza bir təsiri varsa, mane olursa sizə, bunun üçün bir mütəxəssisə yönəlməyə ehtiyac var. Yoxsa mən bugün buna baxdım, eyni şəkildə bizə də şey deyirlər axı, pul qazanmaq üçün hər çıxdıqları efirdə, hər çıxdıqları nə bilim videoda avtomatik olaraq psixoterapevtlə çalışın. Bunu həqiqətən də mahiyyətini gedəndə insan anlayır. Tamam da həkimlər də eyni şeydir. Yəni hər kəs eyni şeyi deyir. Deyəndə birinə ki, bəs həkimə get və çox yaxşı səslənir ki, demək məndə problem var, narahat olmağa başlayır və həkimə gedir. Mənim üçün qayğı göstərir deyəndə ona ki, bəs psixoloq get, mən o demək dəliyəm də, mən ağıllı olaraq
qəbul edilmirəm də, mən onu niyə psixoloqa gedim? İnkar vəziyyətinə keçilir də. Bu istər-istəməz psixomaarifləndirməklə əlaqəli olan bir şeydir. Daimi olaraq biz bunu eləyirik bu gün və davamda eləyəcəyik. Ta ki o düzəni formalaşdırana kimi ki, bu da çox belə xəyalpərəst bir istəkdir. Amma ki, mütəxəssis olaraq fikirləşirəm necə ki biz bu gün çıxıb danışırıqsa bu problemləri, eyni şəkildə də akademik və elmi yanaşması olan psixoloqlardan, həqiqi psixoloqlardan belə bir çıxışlar etməyini istəyəcəm. Təəssüflər olsun ki, bu gün bu ifadəni istifadə edirik həqiqi psixoloq. Çünki bir dənə psixoloq var, diplomlu psixoloqdur. Yəni universiteti qurtarıb və diplom verilib ona, ixtisası psixoloqdur. Amma soruşurlar, siz həqiqətən psixoloqdur, diplomunuz var sizin. Diplomu olmayan adam necə psixoloq ola bilər məsələn? Bir də bunu da deyim, öz adıma deyim, elə Lamiyə xanım da adına deyim. Bizim yönəltmək deyil də əslində biz çox istəyərdik ki, siz mütəxəssisə gedəsiniz. Mütəxəssis deyək ki, məsələn, sizdə heç bir ADHD yoxdur və siz həyatınızı normal şəkildə davam edəsiniz və burada bir bəhanələr axtarmayasınız ki, ay məndə diqqət əksikliyi var. Ona görə mən bu şəkildə davranıram da, davranışın üzərində işləyib düzgün şəkildə, sağlam şəkildə işlərinizi görəsiniz. Çünki biz də bugün bunu görürük. Yəni işə qarşı və yaxud da həyata qarşı o qədər bir-birlərinə qarşı o qədər məsuliyyətsiz şəkildə davranırlar və bunu bir diaqnoz adı altında səsləndirirlər. Çox gözəl olar. Gedəsiniz, diaqnoz zamanı sizə deyirlər ki, heç bir diaqnoz yoxdur, hər şey əladır. Siz də həyatınıza sağlam şəkildə davam edəsiniz. Mən həmişə deyirəm, tək problem şəxsin özündən qaynaqlanmır. Bunun üçün mümbit şərait də lazımdır. Bu mümbit şərait bu problemi gətirib çıxaranlardan biri də eyni şəkildə həm bizim sahəmizdəki olan marketinq məsələləridir. Çox ön plandadır, təəssüflər olsun ki, həmçinin də eyni şəkildə sosial şəbəkələrin bu qədər aktiv şəkildə istifadə olunması. Yəni bu fikrə gəlib çıxmaq üçün də bir yerdə də təsir edicilər olması lazımdır. Eyni şəkildə psixoloji narahatçılıqlar necə ortalığa çıxır? Mümbit şərait lazımdır, təsir edicilər lazımdır ki, ortaya çıxsın. Eyni şəkildə də bu problemlərə səbəb də budur. Belə az danışdıq. Amma ki, bu qədər məsələləri bir video içərisində sığışdırmaq da qeyri-mümkündür. Könül istəyirdi ki, səhərə kimi danışaq. Danışa bilərik. Özünüzü qoruyun, övladlarınızı qoruyun. Bəli, psixoloqa getməkdən utanmayın.